Geç geç geç. Geçireceğim ben. Aha geçirsen. Geç geç geç. Şu internette buran gördüğü ve eminse. Yağmur çok büyük geniş çok sanırım. Olabilir. Salam dostlar. Saat 9'un yarısıydı ve biz düşmüşük yollara. Yeni çadırımızda ilk kampımızı eləməyə gedirik. Atamız görəsən bu haqda nə fikirləşir? Salam aleykum. İnşallah yaxşı olar. Ailə kampı necə edilməməlidir? İki uşaqla hər şeyi göz almışsınız, Ramin bəy. 100% yaxşı olacaq. Getdi. Yerə, necəsən? Biz sara gedirik. İstəyirsən kampa getmək? Sara, biz sara gedirik. Sara halından çox razıdır. Soruşa. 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 Salam aleyküm dayı, sabahınız xeyirli olsun. Cülyana getmək istəyirəm mən. Aha. Ha, düz gedirəm. Oldu, çox sağ olun dayı. Bildi. Prosto mən nədənsə İvanovka düşünmüşsün ki, oradan gedəcəm. Oradakı Laləli zadda görəcəm də. Aa, oradan keçməyəm. Yox, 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 Laləli gəlməyəcək. Bu elə düz. Düz elə bizim öz yolumuzun sünnədir. Bir adam yatıb. Şəhər sərkəsindən durub deyə yorulub. Yerə sən neymişsən? Yerə də orada tofita yiyir. Sabahın yatmağını dəyərləndir. Çoxdandı gözlədiyim o. Günümüz belə olacaq. Bizim daha kameranı götürürsün əvvəl söylə. Bəli. Videograf, fotograf. Ləman Alıyeva. Şu internette buranı gördüğü ve eminse. Yağmur çok büyük geniş görsənirdi. Burada tıbbılı bir yerdi. Biraz hayal kırıklığına uğramışıq. İnternette biz tapdığımız yer tamam başka bir yer idi. Gəldik burada çirkli bir gölməçəklə rastlaşdıq. Qurbağaların səsi eşidilir yəqin ki. Nə deyirsən, qurmaq olar səncə burada? Niyə olmasın ya? Qurbağaların səsi də gəlir arxa fonda qəşəng. Çox çirklidir görməncə. Terapiya. Çiçek yanındaki orada tınlıyor sanki. Esasen sakinlik de adam zat yoktu. Bura kimi gelmiş yoksa başka gitmeye yeri yoktu burada. Valla. Kurbağaların sesine oturmak olmayacak. Buranın temizlik burada durmak olabilir. Burada inek pisliği falan var. O temizlik. Burada böyle en düz olan yer çünkü burada. Ve buranın böyle belə qurmaq olar üzü şeyə. Üzü gölə. O tərəfə keçək peki. O tərəfə. Burada keçmək var. Ora. Gedin Demir Azad gəlin görmək var. Qaç, qaç. Ramin getdi o tərəfə araşdırmağa. Biraz görsün orada nələr var, nələr yox. Sonra artıq çadırımızı quracaq yəqin ki. Yerə düşürsən. Düşmə hələ, otur qoy ata gəlsin, sonra düşərsən. Yaxşı. Düşmə, düşmə. Düşmə. Getmə, getmə. Ora par çıxdı, getmə. Bura gəl. Burada xoşun gəldi. Hə? Burada quraq çadırımızı. Bəyəndin buranı, hə? Mənə bax. Amma gecə qalmıyor. Niyə? Gece istemedim. Bak. Bir de
yağmur nə xəbərlərlə gəlir? Ben 100 milyon dənə qızbaqa var. Hı? 100 milyon dənə qızbaqa var. 100 milyon dənə qurbağa var. Neyse, bir qop. Ne oldu? Düz yolun tarafı geçmişti. Hı. Burası onun bir iki tane kritik yer var. Böyle balaca diye metre geçmeye ihtiyaç var. Hı hı. Bu yüzden ki maksimum bakmaz. Sağ tarafa gider. Evi gelen problem yeter. Çok yakın da. Sen buradan korkursan geçme beni göre. Ayda çok palçık değil ama lıkkadı. He? Lıkka palçık değiller ya onlandı. Batazı yetiysen. Geç. Geçirirsen de. Geç. Burada gölün diğer taraftan olan mənzərəsidir. Ha, bura yaxşıdır. Burası göl orada kalır da, orası var. Olsun da. Tadın qabağı göl olmuyor da. Olsun elə? Hı, olsun. Anlaşmış. Gəlin de lapatka alarsın özür. Lapatkan var da, lapatka burası. Alıp. Alıp, bunları atar ona koyur. Yaxşı da. Mən. Baba, nə edir? Ha? O da kömək eləməyə gəlib sizə. Siz olanlar artıq. Siz olanlar artıq. Orta sütuna qoydum. Sara, bu ortaya keçəcək. Bu ortaya keçəcək. Hə, o ortanın. Üstündə mavi zolaqlar olanlar qabaq. Vay, üstündə görsən mavi zolaq var. Aha, Sara'nın beyni sönmüş, soymuş. Qartanı qaldıraq birinci. Hı-hı. Ha, koy sarı otursun oldu. Zaten kaldırak şimdi. İki taraftan. Baba, sen neyinsin? Baba maşını oraya koyup gelir. Sara, ne inirsen? Sara,
Ne inersin? Aklınıza para koymuştun. Ya sen çadırın içine değil de. Çadırın içine parmıştın. Ora parmıştın ora. Tatlı dana. Hı? Ben de. Baba. Hadi gelsin. Gidin oynayın. Etman yesin ha. Tamam git. Badı sen de gel. Get İrene oynamaya. Ama da. O nedir? Balaza konağımız. Gel bak gör burada kim var. Nerede tuttun onu? Yine gel gönleştirin de. Gel bak kızı. Korkma, korkulaşın yoktu. Bak bak. Sana sen de bak. Aparak gelin mamasına. Mamasına. Gitsin mamasına. Öpürsen. Öp. Ceddi. Ara gelir o. Ne istiyorsun? Sağ ulaştın da tar. Gel gel de mamasının yanına çaktır. Gel bura. Ha? Sara gitmiyor. Sara buradan dayanır. O Sara gölün yanına gidelim. Sara sen mamanın yanında gözle bunun anasına verin gelirim. Yaxşı. Bir adam ədyalını götürüp uzaqlaşıb yuxusu gəlir. Sen burada ne inirsən Sara? Ha? Yuxun gəlir. Ne inirsən sen burada? Ha? Babaşı. Babaşa gedirsən. Ha? Bu babaşı çağırıq. Hani babaş? Babaş deyə oradadır. Gözə indi gələcək. Gəl biz gedək çadırımıza. Gəl biz gedək çadırımıza. Gəl. Əlimdən tut. Gedək. İndi biz Sara ilə gül yığırıq. Hə Sara? Ala. Ala. Yürüyə verəcəksən onları. Nənə. Yenə yığaq. Gəl. Ben birinci çadırı yığardık. İş görürsen. Aferin sana. Ne yiyorsun? Sara. Kampımızın sonuna geldik. İnşallah növbəti kamplarda görüşərik. Çalışın təbiətdə özünüzdən sonra zibillər buraxmayın. Biz də zibillərimizi topladıq və gedirik. Sağ olun. Hələlik görüşənə dək.